Azərbaycanın vətən müharibəsi. İllər boyunca qəlblərdə qanayan, yaraya dönən ümidləri cücərtdi. Bu sadəcə 1 milyon qaçqının evinə dönüş arzusu deyildi. Qarabağ xalqımızın artıq bir namus məsələsi idi. Tək bir məqsədimiz vardı. Vətən torpağını erməni işğalından qurtarıb, qürurlarımızı incidən o yaradan xilas olacaqdıq. Bundan heç kimsənin şübhəsi yox idi. Gənclərimiz bir daha torpaq, vətən sevgisini nümayiş etdirdi. Xalqımız Ali Baş Komandanın ətrafında yumruq kimi birləşdi, dəmir yumruq kimi. Bu birlikdən doğan gücün qarşısında kimsə dura bilməzdi, dura da bilmədi. Xəritəmiz Azərbaycan əsgərinin sayəsində qısa vaxt ərzində dəyişdi. Əsgər xalqın evə dönüş yolunun təməlini öz qanı ilə yazdı. Bir həftə içində ilk şəhər Cəbrayıl qurtarıldı. 5 gün sonra Şuşa yolunun üzərindəki Hadrut qəsəbəsi, 17 oktyabrda Füzuli şəhəri, daha sonra tarixi Xudafərin körpüsü, 20 oktyabrda Zəngilan şəhəri, 5 gün sonra Qubadlı şəhəri işğaldan qurtarıldı. Artıq nəzərlər Şuşaya çevrilmişdi. Hər birimiz oradan gələcək yaxşı xəbərlər gözləyirdik. Şuşa Qarabağın tacı idi. Şuşanı qurtarmaq, düşmənin belini qırmaq demək idi. Amma Şuşa dağların başında qurulmuş, alınmaz bir qala idi. Şuşanı almaq heç də asan deyildi. Amma Azərbaycan əskəri ermənilərin ağlının ucundan belə keçməyən bir başqa yolu seçdi. Ağır yüklə, çiyinlərində şəhid və yaralılarla, sərt qayalara dırmanaraq, yüngül silahlarla üz-üzə savaşdı. O gözəl şəhəri düşməndən qurtarıb xalqımıza hədiyyə etdilər. Bu vətən torpağın qara bağrından, sıra dağlar kimi duranlarındır. Bir tarix boyunca onun uğrunda özünü tarixə verənlərindir. Tutuşub kül olan ocaqlarından, coşub köpürən o çaylarından, sərhədlərdə qəza bayraqlarından, alnına işıqlar vuranlarındır. Ardına baxmadan yollara düşən, şimşək kimi çaxan, sel kimi coşan, cəbhədən cəbhəyə yol alıb qaçan, sərhəddən cəbhəni soranlarındır. İrəli atılıb sellərcəsinə, köksündən vurulub tam ərcəsinə, bir gül bağçasına girərcəsinə, bu qara torpağa girənlərindir. Tarixin dilindən düşməz bu dastan, çaylar qazilərdir, dağlar qəhrəman. Hər daşı bir yaqut olan bu vətən, uğrunda can verən ərənlərindir. Uğrunda can verən ərənlərindir. İllər keçəcək, Qarabağın əvvəlkindən də yaxşı günləri qayıdacaq. Amma 44 gün ərzində o möhtəşəm qələbə sevincini bizə yaşadan heç kim, heç vaxt unudulmayacaq. Eşq olsun Azərbaycan əskərinə, eşq olsun qalib Azərbaycan xalqına, qələbəni bizə yaşadanları birliyimiz yaşadacaq. Qalib ordunun əskəri və qalib xalqın vətəndaşı olmaqdan qürurlu bu dünyada heç nə yoxdur. Zəfərim mübarək Azərbaycan.